Salam hörmətli izləyicilərimiz, Sanayi Qəsbəsinin mərkəzində 7 sot torpaqda şəxs özünə tikilmiş evdir. Buralar köhnə məhəllə gedir, mərkəzi yer gedir. Girən kimi belə geniş bir həyəti var, betonlanıb, baxa bilərsiniz. Burada belə bir qrantı, belə bir manqalı, meynələr zadı var köşəyə. Baxa bilərsiniz, hörmətli izləyicilərimiz. Çox səliqəli, səhv manlı, trap da var orada yerdə, maşın durmaq üçün nəzərin. Burada tam üçün düzgü ləçiblər, meynələri öz yerində, həyətdəki maşallah geniş. Bu ağacda yəqin hamı bilir, dəfnə yaparlar arasıdır. Baxca ilə buranı ayrı var hörmətli izləyicilərimiz, bu da gözəl görmüş verir. Gəlin görək. Gözəl bir variant deyil. 7 sot, 7 sot əslində böyük bir sot deyil hörmətli izləyicilər. Bu ağacları var burada. Oradan qapı var, qardaş qeyd elədi ki, onu bağlayacaq. İndi köhnə həyətlərdə hamı bir-birinə qapı qoyub da indi gediş-gəliş olduğuna görə. Yəni super yer. Yenə də superdir. Gəlin görək izləyicilərimiz. Burada belə bir toyluğumuz var. Sekamik arabaları. Gözəl bir dənə variant görməkdir. Kupçalıdır. Evin də kupçası, torpağın da kupçası. Burada qəşəng toyluq indisiz adı. Həyət evinin, belə həyət evinin arzusunda olanlar üçün ideal. Həqiqi ideal evdir. Bir şeylə gəlirik, ev gördüyünüz kimi mələdir, yəni, qəşək, qaqqı uzatdırın, buna nə deyilsə yazılmaq çıxır. Bax, evin fundamenti, bax bu qədər. Evin fundamentin yarısı da elə aşağıdadır. Qardaş deyir, mən beton zavuqda işləmişə, betonu vurub ev qardaş, deyir. Maşallah, evin ətrafına da dolaşmaq olur, burada da bir qalınma, iki yılmağa şey var. Bu evin fundamentidir, buradan açıq aydın göstərin, yəni panel, qoyulma panel deyil ha. Tökülmə betondur. Yarısı qədər də aşağıda var. Kim istəsə gələcəyinə ikinci mərtəbəsində qaldıra bilər. Burada da belə balon banka yığmaq üçün yerləri zadı var qaydasında. Dəmir raşotkalar qaydasında. 7 sot torpaqda mərkəzdə belə bir şey tapmaq çox təşəkkür edirəm. MTK-lara yaxındır. Yəni MTK-lara yaxındır. Sən MTK-ya da yaxındır. Marşrut problemi yoxdur. Mərkəzi yerdədir. İnternet, su, qazışıq hamısı var. İnşallah keçək evlə tanış olmağa. Hörmətli izləyicilərimiz, belə girəcəkdə belə bir gözəl bir balkon düzəldirlər, naves. Yəni qonaqlara ilə burada oturmaq üçün əla variantdır. Qəşəng dəmir raşotkaları yerində yayda oturursunuz burada, divan da var. Samanlarınızı qaynadırsınız burada. Çox gözəl bir variant, hörmətli izləyicilərimiz. İnşallah Allah alanı satanda xeyrin versin, keçək evlə tanış. İnşallah keçsin. İlk dəfə mən özüm girmişəm, mən də girməmişdim. İndi radiator var. Burada girən kimi belə bir dəhliz var. Köşək, gözəl bir variantdır. Girəyik bura. Bura zaldır. Girən kimi geniş bir zaldır, hörmətli izləyicilərimiz. Bir şey qeyd edeyim, hörmətli izləyicilər. Bunun üstü betondur. Tökmə betondur. Qardaş dedi ki, tökmə betondur. İstəyən olsa, buranın ikinci mərtəbəni də qaldıra bilər. 4 dənə pəncərəsi var zalın. 4 dənə pəncərəsi var. Hamısı da radiatorları qaydasındadır. Evin kvadratı nə qədər olur qardaş? Burada 110 kvadrat. 110 kvadratdır. Qardaş üzrlü hesab edin, kvadratı bilmirdi. 15-in 11-ədir. 15-in 11-ə bağlı 165 kvadrat edir. Yəni köhnə evlərin kvadratı böyük olur. Həddindən artıq böyük olur. 165 kvadratdır. İndi girik növbəti bir otağa. Baxa bilərik. Genişliyi öz sözün deyir. 165 kvadrat ev. Bura yataq otağıdır. Genişliyi var. Qaydasında. Təmir də normaldır. Qaydasındadır. İndi müəyyən köhnə qapılar qalıb. Kim istəsə, indi onları dəyişdirə bilər. Yəni zövqə uyğun olar. Burada da bir yataq otağı var. Hörmətli izləyicilərimiz. Baxaq bəlkə yataq otağı var. Ölçüləri açıb. Bu ev müsyadır. Radiator zadı qaydasında. Pəncərələri öz həyətinə baxır. Tavan hündürlüyü idealdir. 2 dənə taq qoyublar bura. Görürsünüz, 2 dənə taq qoyublar. Hər dənə şifalı yerini maşallah 165 kvadrat. 15-in 11-ə. Gözəl bir variantdır. Köhnə yerdir, köhnə qəsəbədir. Birinci salınmış yerlərdir bunlar. Yola yaxın, marşruta yaxın, gözəl bir variantdır dediklərimiz. İndi keçək tam üzərindən də tanış olaq. Mətbəx, birinci mətbəx var burada. Mətbəxə keçək, baxa bilərik. Qaydasındadır, mətbəx qaydasındadır.
mətbəx mebeli ideal vəziyyətdə, qaydasında, hər bir şey qaydasında, pəncərəsi də var, burdan da var, portuqa da var həyətə, panel radiator öz qaydasında, koridor da enli koridor təmsil edilir, olur. Burası sanuzelidir, baxa bilərik nəmək izləyicilərimiz. Burası sanuzelidir, hər bir şey qaydasındadır. Burada da belə bir şey var, gəl görmək izləyicilərimiz, o, qaraj. Qarajdır, baxa bilərik. Bir dənə bir şey edin, görmək izləyicilərimiz. Daha baxın, immerqaz. İmmerqaz kombisi olan evi rahatlıqla ola bilərsiniz, şəxsi tikilir. Maşınımızı da salırsınız buradan içəri. Qarajı var, 7 sot həyəti var, şəxsi tikili evdir. Təcili satılır, real alıcı ilə də razılaşma var. Buyurun, gəlin.